bu oyuna, bu meydançaya uyğun futbolçular bırakır meydançaya, vuruşan futbolçular Fiziki bırakır. cəhətdən daha Fiziki güclü. cəhətdən, çünki burada J futbolu, burada necə konkret karakteri göstərir. Yəni o qədər seçim də yoxdur axı. Yəni sırf yəni iki heyət qurasan belə bərbad meydan üçün fiziki. Çünki bu biraz çətin meydançadır. Burada futbolçu əzilə bilər. Amma orada fiziki cəhətdən zəif futbolçu görmədim mən. Sona qədər mübarizə getdi. Mənə elə gəlir elə. Ustan sən cəzalıydın və bu oyunda iştirak eləmirdin. Ümumiyyətlə komandanın oyunu necə təsir bağışladı? Sənsiz öhdəsindən gələ bildin. Mən də çox istedim ki, belə bir oyunda, yəni derbi oyunda iştirak edeyim. Amma qismət olmadı və amma inandım ki, komandamız qələbə qazanacaq və qələbəni də qazandı və artıq bu oyunda bərk şeylərə baxacaq. Bu qədər. Əli, böyük oyunla bağlı başqa qeydlərin yoxdursa digər oyunlara nəzər salaq. Yəni maraqlı nəticələr qeydə alındı. Bu nəticələrdən biri Rəvan Sumqayıt görüşündə. Bəli, çempionatda Xəzər-Lənkəran Neftçi oyundan sonra maraqlı qarşılaşmaların birində Rəvan Sumqayıt görüşü oldu. Sözün düzü Rəvandan bu cür oyun gözləmirdim, həm də Sumqayıtdan. Sumqayıtın neçə tur belə deyək, uğursuzluqları son qoydu Sumqayıt. Açıq futbol getdi. Sözün düzü son dəqiqələrdəki penaltı epizodu ilə Sumqayıt qələbə qazandı, amma belə deyək, oyunun ədalətli nəticəsi heç-heç idi məncə. Rəvan da gözəl oyun göstərdi. Rəvan barədə, Sumqayıt Rəvan barədə bunu deyə bilərəm. Sumqayıtın oyununda hansı irəliləyə hiss olunurdu amma. Yəni o ciddi tənqidlərdən sonra, belə deyək, ardıcıl məğlubiyyətlərdən sonra komandada hardasa toparlanma hiss olunurdu. Elə olmalıdır, təbii ki. Artıq neçə vaxtı mətbuatın da tənqidinə tuş gəlib bu komanda. Dönüş nöqtəsi olmalıdır. Mənə elə gəlir ki, Sumqayıt bundan sonra dönüş nöqtəsi bundan sonra olacaq amma hər halda ümid edirik. Qəbələ-Simurq maçı çox maraqlı alındı. Belə deyək, hər iki komanda yüksək əzmkarlığı nümayiş etdirdilər və belə deyək, Simurqun çempionatın əvvəlində də, yəni zirvələrdə qərarlaşmasına haradasa bir mənalı qarşılanmırdı. Müxtəlif fikirlər səslənirdi ki, yəni müvəqqətidir, 5-6 turdan sonra bu komanda davam gətirməyəcək, amma 17-ci turdu və Simurq komandası bugün lider. Düzü, çempionatın əvvəlində mən də belə düşünürdüm, amma Simurq getdikcə heç də təsadüf olmadığını sübut etməyə başladı. Bəli, dünənki sonuncu Qəbələ Simurq oyununda da göstərdi. Simurq bir daha sübut etdi ki, o həqiqətən futbol oynayır. Amma son zamanlar, belə deyək, bizim özümüzdə yazdığımız, ümumiyyətlə, mətbuatda yayılan məlumatlarda bu Simurq Inter məsələsi gündəmə gəlir ki, belə deyək, farm klubudur. Bir-birinə xal vermək üçün altılığa girən klublardır. Təbii ki, güya demirəm, mən də buna Inter həqiqətən, belə deyək, Simurq oyundan, Zakatala'dakı Simurq Inter oyundan mən də heç gözüm su içmədi. Amma Simurq bu... Hər iki komanda öz meydanında qələbə qazandı, yəni... O hər halda gələcək göstərəcək ki, Simurq altılıqda olanda bəli Interi xal lazım olsa verəcək, verməyəcək, o oyunlar göstərəcək, amma mən inanıram ki, bu belə olacaq. Amma Simurqun bu günləri 30 xalı var, bir dəqiqə üzr istəyirəm, Simurqun bu gün 30 xalı var. Onun 3 xalını Interdən alıb. 27 xalını amma, bunu da demək lazım, 27 xalını digər klublardan alıb. Digər klublar da bir nacihataj yaradır ki, nə bilim, Inter özünə görə gətirib başqalarını büdür edəcək. Digər klubların zəhmət çəksinlər, Simurqa uduzmasınlar. Bu günləri 27 xalı Simurqa, digər klublar verir. Ümumiyyətlə, əli üzr istəyirəm, bu gözəl hal deyil ki, yəni Simurq 6 xal verəcək Inter, nə olacaq, belə olacaq. Bu yaxşı hal deyil, çünki Simurqın heyətində elə futbolçular var ki, onlar indi efirdən baxıb, bəlkə də hirslənir, bəlkə yox, biləm ki, hirslənirlər. Bəli, hirslənsinlər, hirslənsinlər, oynasınlar. Bu bizim özümüzdə də olur, üzr istəyirəm, ya hörmətlə, ya... Türkləri uduruq burada deyirlər ki, onu danışdılar. Uduzuruq deyirlər, verdilər. Belə o, Nemci gedib internetdən 2-2 oynayıb, deyir, anlaşmış, danışılmış oyundur. Bu, uşaqların alnının tənə biz hörmətsizlik deməkdir. Bu uşaqlar vuruşdular orada. Biz baxırıq oynadı. Inter oynamadı. Simurq Inter oyununa baxdın, Kamran? Baxdım. Baxdım. Heç nə görmədim. Heç nə deyəndə ki, futbol oynayırlar. Bunlar nə gözləyir? Bəli, Simurqun qarşıda altılığa düşsə, internetdən 2 oyunu var. Simurqun futbolçuları bu qələbənin təsadüfü olmadığını çıxıb sübut eləsinlər. Bir şey də maraqlıdır ki, futbolçu necə bilə-bilə oyunu verə bilər ki,
oynamaya bilər. Futbolçudan söhbət gedmir. Bu yaxşı hal deyil. Futbolçu sən də futbolçusan. Futbolçu kimdir ki oyun verir? Mən deyirəm 30 xalın, 3 xalın deyək ki Inter verib Simurqa. Siz mənə qulaq asmadınız. 27 xalın digər klublardan alıb. Heç kim deyənməz ki Simurq zəifdir. Bəli, Interə xal verəcək, xal alacaqsa bunu mən də bəyənmirəm. İstəmirəm. Ədalətli oyun prinsiplərin pozulur. Sən Kamranla onu demək istəyirsən ki, əldə konkret olaraq fakt olur. Neftçilə Inter fakt olmasa bu haqqda danışmaq. Bəli, fakt hansı fakt istəyir Kamran ona mən necə fakt istəyir verim. Siz fakt verə bilməzsən. İnciməsin. Elə faktlar etiraf etsən ki gözlə görsənmir. Etiraf etsən ki elə faktlar var ki gözlə görsənmir. Elə şeylər var, bəli. Məsələn, Avuşov indi keçib Xəzər Lənkərana deyir, əvvəllər biz deyirdik Xəzər Lənkər, sudyalar Neftçidən qorxur, demirdik kömək edir. Deyirdim, qorxur, işinə görə, qorxur Neftçidən. Avuşov öldürürdü Ruslanı ki, ola bilməz Neftçiyə kömək eləmir. Amma bu ilə Xəzər Lənkərana Avuşovun mətbuatda açıqlamasına baxıram, yazır ki, sudyaların Neftçiyə simpatiyası var. Faktdan söhbət gedir. Fakt odur ki, bax, mətbuatda son anlarda hissləndiyimiz, əsəbləşdirən bizi özümüzdən çıxardan bir açıqlama gedir. Ki, Interlə Neftçi danışıqda oynayıb. 2-2, yəni İtaliyada oyunda. Yəni belə deyək. Neftçi özləri belə sülh. İtaliyada? Hə, sülh yaradıb. Bəs uşaqların zəhmətin hara vurur? Inter Neftçi oyununu demirəm. Inter Simurq oyunu demirəm. Simurqdan da mənə etiraz edir. Bu çox gülünc açıqlamadır. Bu cür, belə deyək, negatif hallar hardasa ölkə çempionatında bəlkə də mümkün olardı. Amma Avropa səviyyəli yarışlarda bu mümkün deyir, absurddur. Təbii ki, amma bizdə Inter Simurq oyunu. Yəni bu gün komanda həqiqətən də bu müəyyən başa düşmək olur. Yəni mən həmişə bu mövzudan qaçmaq istəmişəm. Yəni bir aparıcı kimi öz neytrallığımı qorumuşam. Yəni tanıyanlar da mənə bilir ki, Azərbaycanda obyektiv jurnalistlərdən biri mənəm. Amma mən məcburam deməyə. Qısqançlıq yaradır bu gün Neftçinin uğuru. Gəl bir razılaşaq. Yəni digər klublarımızın da biz digər klublar hamısı bizim klublardır. Xəzər Lənkərana da, Bakısı da, Qarabağ da, Qəbələsi də, Obisi də, Interi də. Buyurun, nəticə göstərin, sizdən də danışaq. Daha çox sizdən də danışaq. Bugün əgər bizim, yenə də deyirəm, bizim verilişimizin əsas mövzularından biri Avroliqadırsa, Avrokuboklardırsa, Avrokuboklarında qrup mərhələsində mübarizə aparan komandamız Neftçidirsə, üzr istəyirəm, biz Neftçidən danışmaqdan hansı qəbahətə yol verdik. Və yaxud da bugün Neftçinin nəticəsi digər klubların belə deyək, qısqançlığına səbəb olur. Cürbəcür belə absurd açıqlamalara biz rast gəlirik. Ayıbdır, valla bu cür açıqlamalarla özlərinə hörmət qoymurlar sadəcə olaraq. Yəni, bir futbolçu kimi sən bugün deyək ki, Neftçinin heyətində gedib Avroliqanın qrup mərhələsində oynayardın Kamran. Və sən bu cür nəticələrdən sonra elə açıqlamalar işlərdin. Sənə necə təsir edir? Mən bir şey deyim ki, Kamran dedi, o bəyəkçü sözə fikrimi bildirmək istəyirəm ki, mən də sırf o sözü, o cümləni o yerə işlətməyəm ki, Neftçi Avroliqada oynayırdı və bu da normaldır. Mən ki, mənim də onlar Avroliqada çıxış elədiyi üçün mən də bir Azərbaycanlı olaraq o komandayla fəxr edirdim və mənim də onlara simpatiyam vardı. Mən ki, fikrim sırf o barədə olub. Yəni ki, mən başqa, yəni ki, burada hakimləri tənqid eləmək, ya kimlərinsə haqqını yemək barədə, mən o barədə, yəni ki, mənim fikrim olmayıb. Bu Inter oyunundan, Simurq oyunundan gəldi. Yəni, niyə əsəbləşdik bu danışıqdan belə gəldi, çıxdı? Ona görə əsəbləşirik ki, yəni, altılıq başlamayıb. Danışır klublar ki, Simurq Interə lazım olsa xal verəcək. Çünki sponsor eynidir, Kamran. Onda gəl razılaşaq ki, biz nəyə oynayırıq ki? Neftçinin üstündə Neftçi var, Sokardı. Afvan üstündə Sokardı. Daha nəyə oynayırıq futbolu? Afvan, Neftçi, Milli. Neftçi futbol oynaya bilmir. Neftçi ilə Milli oynamır. Üzür istəyirəm bir dəqiqədə. O rəhbər eynidir. Açıq dəqiqə, heç nəyədən qorxmam, deyirəm. Rəhbər eynidir. Bugün Neftçi oynayır Avropa Liqasında. Subut eləyir ki, Neftçidən güclüsü yoxdur. Göstərir Neftçi. Çempionata nədə? Çempionatda da ki, zəif oynadı, 2 dənə vurdu, dincəldi. Yaxşı, sponsor eynidir söhbətin, bura nədə? Yox, siz deyirsiniz, sponsor eynidir. Yəni, internetdə Simurqundur. Kal verəcək lazım olsa. Onda elə Danuya oynayır başqa klublar. Neftçi hər il çempion olsun da. Neftçi zəif oldu, 2 dənə vurdu Xəzər Lənkəran. Söhbət kimi bu meydan bu şeytan necə deyir? Bəli, çıxsınlar meydanda. Eynidir deyənə Simurqla Interin yəni lazım onda bir-birinə xal verir. Onda elə açıqlaması verəm də rəhbərimiz əgər Neftçinin rəhbəri eynidir də Sokar. Sokar millidir, Afvan idarə edir. Başa düşdüm, çempionatın rəhbəri desən Sokardır. Tamam başa düşdüm. Bu sponsorun adı. Maliyyə mənbələri tam maliyyə mənbələri tamam ayrıdır. Yəni orada incə məqamlar var onların haqqında. 6 ildir, əgər Sokar etsə belə deyə çempionatın rəhbəri. 6 ildir Neftçi çempion ola bilmirdi. Söhbət ondan. Hər halda çempionat qabaqdadır. Hər halda qabaqdadır, göstəriləcək. Yəni yeri gəlmişkən Neftçi ilə bağlı, yəni sənin adın yanaşı çəkilir.
Azarkeşlerimiz de yani bugün tamaşaçılar da əksər suallarda məsələn təklifim olsa gedəcəm Neftiyə. İnciyir incisin Xəzər Lənkəranda bizi istəyən azarkeşlər. Üzür istəyirəm olan qabaşından baş əyirəm olan qabağındakı yani bizi atmayacaklar, onları da atmırıq. İncimesin bizi isteyenler. İstemeyenler ne istiyor desinler. Ama təklifim gelse gideceğim Neftçiyə. Ruslan, bugünlə kim belə fikirləşməmişəm. Eyni sualı sənə də verirlər. Yani Neftçi ilə bağlı yox. Konkret olarak kariyeranı harada devam etmək fikrindəsən? Yani legioner həyatı yaşamaq istəyirsən, yoxsa Azərbaycan çempionatını? Yani, yenə deyirəm, bu son bu haftalarda artık her şey aydınlıq gələcək. Hər ikinizə uğurla razılıyoruz. Əli, verilişimizin vaxtı sona çatmaq üzrədir. Maraqlı diskussiya gedirdi. Yəni heç düzü kəsmək də istəmirdim, amma nə edəmək olar? Yəni televiziyanda öz qanunları var. Yəni bir də belə şeylər ümumiyyətlə baxım heç kim danışmasın ki, hansısa oyunu verdilər, hansısa oyunu aldılar. Yox, hər halda onun öz arqumentləri var. Öz arqumentləri var, verilişdən sonra aydınlaşdırarız. Öz aranızda aydınlaşdırarız. Yəni futbol kariyeramda belə şey yaşamamışam, görməmişəm də. Ola bilər var belə bir şeylər, amma yaşamamışam. Hələ nə yaşamısan ki, nə də görəsən, ay şamlan. Sənə uğurlar arzulayırıq kariyeranda. Əziz dostlar, bizə ayrılan vaxt başa çatır, gələn həftə yenidən görüşərik.